nəğmə oxuyardı sona bülbüllər. Keçmiş zamanda səhərsiz bitərdi bütün bitkilər. Bişərdi təndirdə dadlı çörəklər, həsrətlə bu sözlər dildə dolaşır. İlahi, təbiət çox kəsiblaşır. Böyürtkən yığmağa çölə gedərdik. Ləzzətli meyvələr dərib yeyərdik. Kürün sularında üzüb çimərdik. Atom şüası ilə sular qarışır. İlahi, təbiət çox kəsiblaşır. Gəzərdi evlərin yanında ceyran, o səməd vurğunu etmişdi heyran. Az az tapılardı ceyranı vuran, indi qorubda da tək-tək dolaşır. İlahi, təbiət çox kəsiblaşır. Tapılmır cincilim, tərə, əvəlik. Görünmür kollarda əvvəlki kəklik. Bir yüb yer üzün tamam xəstəlik, hüsünkar təbiət belə alışır. İlahi, təbiət çox kəsiblaşır. Bir alimin kəşfi ziyan gətirir, fikri birinin fikri də xeyir getirir. O sirab bir insan ağac bitirir. Ona söyləyirlər, həyatda çaşır. İlahi, təbiət çox kəsiblaşır. Təbiət gözəldir, qorumaq çətin. Tək əldən səs çıxmaz birləşək mətin. Qarabağ bizimdir, varsa qeyrətin. Torpaq, saf təbiət, bizə yaraşır. İlahi, təbiət çox kəsiblaşır. İlahi, təbiət çox kəsiblaşır.